Yuxuda heykəl görmək insan həyatındakı gözəl insanlardan xəbər verir. Uzun evlilik həyatına işarədir. Qazancın artacağına, iş həyatındakı müsbət dəyişikliyi göstərir. Yuxu sahibinin istəklərinin reallaşacağına dəlalət edir. Yuxuda heykəl düzəltdiyini görmək, yuxuda heykəl düzəltmək zəhmət, çətinlik çəkdikdən sonra istədiyin pilləyə yüksəlməyi ifadə edir. İnsanın yaxşı bir gələcəyi olacağından xəbər verir. Yuxuda heykəl düzəltmək huzur və xoşbəxtlik anlamını verir. Yuxu sahibinin xoşbəxt və rahat yaşayacağını göstərir. Yuxuda heykəl qırdığını görmək kəpriz etməkdən əl çəkəcəyinə işarədir. Yuxuda heykəl qırmaq yuxu sahibinin ətrafındakı insanları ifadə edir. Onlarda sevimli olmayan vədniyət adamlardır. Bu yuxu həm də rahat həyatı təcəssüm etdirir. Yuxuda heykəl tapdığını görmək, yuxuda heykəl tapmaq yuxu sahibinin xeyir tapacağına dəlalət edir. Həyat enerjisinin artacağı və rahatlıq tapılacağı anlamına gəlir. Öz göstərməyə haqqı olanı almağa, doğru yolla irəliləməyə işarədir. İş həyatındakı uğuru bəzlərinin gözü götürməyə bilər. Yuxuda mərmər heykəl görmək yuxu sahibinin insanlıq naminə gözəl işlər görəcəyini bildirir. Uzun bir hesablaşmanın gerçəkləşəcəyi mənasını verir. Hər kəs haqqını halal edəcək və durum müsbət sonluqla nəticələnəcək. Yuxuda insan heykəli görmək yuxu sahibinin istəyinə uyğun olmayan işlərlə məşğul olmayacağına işarədir. Onun fərqli sahələrə yönələcəyindən və özünü daha yaxşı hiss edəcəyindən xəbər verir. Poşpəğ gələcəyi üçün əlindən gələni edəcək. Yuxuda heykəlin canlandığını görmək at və insan heykəli yuxu sahibinin xəstələnməyəcəyi təqdirdə gələcəkdə yaxşı pillələrə yüksələcəyinə dəlalət edir. Qismətin artacağını, işindəki postunu itirəcəyini ifadə edir. Yuxuda qadın heykəli görmək uzun müddət davam edəcək münasibəti göstərir. Yuxu sahibinin qazancının artacağına, yeni ortaqlıq quracağına təənalət edir. Yuxuda heykəl satdığını görmək yuxu sahibinin girdiyi işlərdən böyük gəlir qazanacağından xəbər verir. Atlan addımların yaxın vaxt ərzində zərər gətirəcəyi anlamını verir.